Bugün xalq artisti, məşhur piyanoçu Fərhad Bədəlbəylinin doğum günüdür. O, 1947-ci ilin bugünü Bakıda görkəmli rejissor Azərbaycan SSR xalq artisti Şəmsi Bədəlbəylinin ailəsində anadan olub. 1965-1969-cu illərdə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasında, 1969-1971-ci illərdə Çaykovski adına Moskva Dövlət Konservatoriyasının aspiranturasında təhsil alıb. Fərhad Bədəlbəylinin adı Smetana və Viyana Damotta adına beynəlxalq müsabiqələrdəki uğurlu çıxışları ilə məşhurluq qazanır. O, bir çox ölkələrdə qastrol səfərləri çıxış edib. 1995-ci ildən Azərbaycan Mədəniyyətinin Dostları Fondunun üzvüdür. Fərhad Bədəlbəyli 1971-ci ildən fəaliyyət göstərdiyi indiki Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında hal-hazırda rektor vəzifəsində çalışır. Biz də dəyərli sənətkarımızı doğum günü münasibəti ilə təbrik edir ona can sağlığı diləyirik.